Azərbaycanın sağlamlığının qorunması istiqamətində aparılan islahatlardan biri də icbari tibbi sığortanın bütün respublikada tətbiqi ilə bağlıdır. Bu barədə İcbari tibbi sığorta gendliyindən məlumat verilib. Məlumatda bildirilir ki, Nazirlər Kabinetinin 2020-ci il 10 aprel tarixli 136 nömrəli qərarına əsasən 2021-ci ilin yanvarın 1-dən etibarən 36 şəhər və rayonda Gəncə, Naftalan, Şirvan, Qazax, Ağstafa, Tovuz, Şəmkir, Gədəbəy, Daşkəsən, Samux Göygöl, Goranboy, Xocalı, Beyləqan, Xovənd, Ağcabədi, Laçın, Bərdə, Füzuli, Ağdam, Tərtər, Kəlbəcər, Astara, Lənkəran, Lerik, Yardımlu, Masallı, Cəlləbəd, Neftçala, Biləsuvar, Cəbrayıl, Salyan, Mişli, Sədli, Sabirabad və Hacıqabul sözü gedən sistemə qoşulacaq. 2021-ci il aprelin 1-dən etibarən isə Bakı, Sumqayıt, Abşeron, Xankəndi, Qubadlı, Zəngilan və Şuşa əhalisi İcbarət tibbi sığortanın xidmətlər zərfindən istifadə edəcək